NATO-nun baş katibi Jens Stoltenberg Ukrayna silahlı qüvvələrinin Xerson və Xarkov istiqamətində müəyyən uğurlar qazandığını müşahidə etdiklərini bildirib. Bununla belə təşkilat rəhbəri yanılmamağa və uzunmüddətli müharibəyə hazır olmağa çağırıb. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinkenlə Brüsseldə keçirdiyi mətbuat konferansında çıxış edən Stoltenberg Ukrayna ordusunun say tərkibinin artdığını və onun qışa hazırlığını təmin etməyin, 10 minlərlə dəst qış uniformaları göndərməyin vacib olduğunu qeyd edib. Baş katib alyans ölkələrini Ukraynaya silah tədarükünü artırmağa çağırıb. Eyni zamanda daha çox silah istehsal olunmasının, ehtiyatların bərpasının vacibliyinə diqqət çəkən baş katib söhbətin təkcə Ukraynaya yardımdan getmədiyini bildirib. Söhbət təkcə Ukraynaya yardım etməkdən deyil, həm də öz müdafiəmiz üçün lazımi silah, sursat və imkanları təmin etməkdən gedir. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken isə Rusiyanı enerji ehtiyatlarından Avropa ölkələrinə qarşı silah kimi istifadə etməkdə günahlandırıb. Birləşmiş Ştatlar rəsmisi Rusiyanın Ukraynaya dəstək məsələsində ölkələrin iradəsini qırmağa çalışdığını, lakin bunun baş verməyəcəyini qeyd edib. Enerji böhranının Rusiyanın enerji asılılığına son qoymaq üçün imkan hesab edən Antony Blinken bu məsələdə birliyin vacibliyinə diqqət çəkib. Bizim burada NATO-dakı birliyimiz, BMT və digər beynəlxalq təşkilatlardakı müttəfiqlik və tərəfdaşlığımız hədəflərimizə, ümumi hədəflərimizə çatmağımızda mühüm rol oynayır. Müharibəyə gəlincə Xarkov istiqamətində Ukrayna hərbiçiləri uğurlu əks hücum əməliyyatı keçir və 3 gün ərzində demək olar ki, 50 kilometr irəliləyib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının xülasəsində deyilir. Bildirilir ki, qarşı tərəfin ayrı-ayrı bölmələri xeyli itki verib. Sutq ərzində Xarkovun reaktiv yayılım atəşi sistemindən atəşə tutulduğu da qeyd olunur. Nəticədə azı 5 mülki şəxs həlak olub. Ölkənin cənubunda da vəziyyət gərgin olaraq qalır. Son sutqada Xerson vilayətində Rusiya tərəfinin 60-a yaxın hərbiçisinin və 3 ədəd Uraqan reaktiv yayılım atəşi sisteminin məhv edildiyi bildirilir. Xavər Əliyeva, Fərda Abbasova, Aytan Abdulova, ASTV Xəbər.